Yeltsin Nesim'in verdiği hemen o baş redaktörü birinci mavini Kılıçkası'nı sep oldular yani verdiği düz var. Ben de resim olarak kıydetta duyarını bulmamışam ve hatta ki onun hiç emeği kalmamış. Karanlık korsundan kesmeye çetin idi. Ben de için benimden aldığım o yanım bana verdiği, teklif ettiği Kılıçkası'nı teklif edip oradan keçim. Hemen vesikanın sahibi Asyarova hansı məqsədle vermişdiniz? Karantin rejimində hərəkət çətinləşdiyi üçün mən Sahin Məlumə bu sənədi vermişəm ki, vəsikanı vermişəm ki, o iki hərəkət edəsində ona görə vermişəm. Nə müavinlərim var, nə başqa işçi var, nə başqa məkdaşlar var, tək özümdən ibarətdir qəzi, özüm çıxarlar.